Həmən o məşhur zərgər. Qızıllar, brilyantlar, pullar, paralar. Süleyman. Süleyman, Sultan Süleyman. Bəli. Bu dünyadan köçərkən əlləri boş gedən Sultan Süleyman. Bəli. Böyük bir dövləti idarə edən, amma o cür bir fatih heç bir şey götürmədən bu dünyadan köçür. Əgər Sultan Süleyman bu dünyadan bir şey aparmadsa, zərgər Süleyman nə aparacaq? Bravo, süper, süper bir ifadə. Qızıllarımı, brilyantlarımı. Süper bir ifadə. Hı? Hüseyn, sən zərgər olsaydın, pulların olsaydı, baxardın mı, kömək edərdin mi insanlara? Sən də Arif doktor kimi, Səidə kimi qızlara yardım edərdin mi, atalıq eləyərdin mi? Yəni, ümumiyyət. Maşallah, bu yaşı ilə görürsünüz mü, nə qədər gözəl. Əyək, onu qozalım, əyək, kim hatırı baxın? Bağlantımız var mı Şahin? Övladını atan atalara sözün nədir Hüseyn? Mən səndən eşitmək istəyirəm. Burada oturanlar da yox. Burada oturanlar həmişə sözünü deyir. Amma atılan, ata üzü görməyən Hüseyn nə demək istəyir burdan? Denən, mikrofonu sənə verirəm və sən istədiyin qədər danışa bilərsən. Evladlarını atan atalara, analara, yəni mən ana kimi, ata kimi baxmıram. Əgər mən sənə desəm ki, Hüseyn, atanı mənə təsvir elə, necə təsvir edərdin? Çox gözəl biri, nuruzdu. Yəni, təsvir eləm ki, əgər tapılsa, mənə bəlkə də yaxşı baxar. Sevgisi görməmsən. Mən hələ biləndə ki, sənə 6 yaşına qədər başqa bir qadın baxıb böyüdüb, laf şoka düşdüm. Haradadır səndə bu qədər sevgi? Analara sevgi. Bu görmədiyin üçündür, bu sevgini yoxsa? Bəli. Anamın bu günə düşdüyünə görə dayım gəl günahkar sayırım. Niyə dayın gəl? Əgər yaxşı bir qardaş olsaydılar, yaxşı bir bacı olsaydılar, yanlarında olardı. Nə olsa da sahib çıxardılar, hə? Bəli. Hamı da sərf ola bilər, amma görə sahib çıxardılar. Sən özünə görə yox, evladlarına görə. Sənin başqa qardaş bacın olub? Bəli, bir qardaşım. O heç, o bir... Dəqi? Bəli, dəqi. Bəlkə sənin başqa bir... Başqa biri də olub bəlkə, bilmirsən, xəbərin yoxdur. Yox, bilmirəm, yoxdur. Olsa sahib çıxardın ona? Çıxardım. Bəlkə eyni küçədə yatmırsınız? Bəlkə də. Heç o parklarda yatarkən az yaşlı, 5-6 yaşlı uşaq görməmsən? Görmüşəm.
çox görmüşəm. Hətta özüm öz yeməyimlə aparıb vermişəm ki, o da ac qalmasın, o da küçədədir. Deyiblər ki, eləmə ki, nə? O başqa... Kim deyib elə? İnsanlar deyiblər eləmə. Vermə uşağa çörək. Bəli. Allah Allah. Onu eləmişəm. O deyən adamlar da səninlə bağlı, səninlə birlikdə küçədə qalırdılar, yoxsa onlar sadəcə? Yox, xeyr. Çalışdığın yerlərdə? Bəli. Allah Allah. Bu qədər o az yaşlı uşağa çörək verdiyin üçün səni mi danlayırdılar? Bəli. Orada həmən o 5-6 yaşlı uşağı harada görmüşdün sən? Sovetskidə. Çox mu gördün o uşağı orada? Hə, demək olar hər gün görürdüm. Nə vaxta qədər? Elə bu bir həftəyə qədər, bu bir həftə bundan qabağa qədər. Sonra nə oldu o uşağın taliyi? Görmədim ondan sonra. Sənə oxşarlığı var idi? Ya o qədər də yox, amma yəni tali kimi oxşarlığı var. Taliyimiz bir. Onun da anası narkotik istifadəçisi. O da atılıb. Anasını atasını tanımıram, amma o da deyir ki, atılmışım. Bax, o atılmış uşaq ki var idi, ha. Bəli. Sən o qədər balacasan ki, oğlum, ola bilər ki, sən o küçə doğuşun söylədiyi kimi deyir ki, küçələr mənim 4 yaşım olanda mən özümü 50-60 yaşında bir kişi hesab edirdim. Mən elə bilirdim ki, atayam, ana. Səhv elədiniz, gəldiniz, bu duruma düşdünüz. Məcbur musunuz bu uşağı dünyaya gətirmək? Sənin o uşağı saxlaya biləcək gücdə deyilsənsə, sən niyə əzablara, həyatın ağırlıqlarına, çətinliklərinə, tək başına sinə gərəcək körpələri dünyaya gətirib və atırsan? Niyə? Hə? Niyə? Nədir o körpələrin günahı? Günahsızlığı mı? Məhsum, məsumluğu mu? Nə inirsiniz? Nədir sizin istədiyiniz o körpələrdə? Niyə Hüseynlər sizin səhvinizin qurbanı olmalıdır?
Niyə Hüseynlər sizin səhvinizin əzabını çəkməlidir? Niyə körpələr küçələrdə atasız, anasız, uşaq evində qalmalıdır səbəb? Niyə? Nədir onların günahı? Dəli oluram mən belə həyatları araşdırarkən. Başımı itirirəm. Efirdən qaçıb balalarıma sarılmaq istəyirəm. Sanki onlar da bu həyatları yaşayacaqdır. Dayana bilmirəm, valla ürəyim partlayır. Bu 6 bazarki verilişdən sonra deyirəm ki, yəni başqa şeylər də varmış, şənlənmək də varmış, gülmək də varmış, rahat veriliş aparmaq da varmış. Sən axtarım o qədər mənim qəlbimi paramparça eləyib. Nə inirsiniz? Bu uşaq xəbər daşıyacaq gücdədim. Bu uşaq o ağır xəbərlərə dözəcək gücdədim. Bu uşaq gecənin qaranlığında gəlib mənə nəsə eləyərlər deyib qorxu çəkəcək gücdədim. Bu uşaq sabah mən nə yiyəcəm, hardan gedim, nə tapım deyəcək gücdədir. Allah sizə lənət etsin. Bu bir bədduadır, amma övladını atan bu cür ağıllı körpə uşaqların həyatlarını paramparça edən ana və atalara Allah lənət eləsin. Bağışlayın əziz tamaşaçı, bu bir bədduadır deyəcəksiniz. Amma dayana bilmirəm, bağırmaq istəyirəm, qışqırmaq istəyirəm, ölmək istəyirəm, yaşamaq istəmirəm bu taliləri gördükcə. Hüseynin indi ana qoynuna sığınacaq vaxtıdır. Hüseynin indi evdə, bax indi oturub anası ilə qarşı-qarşıya dərs oxumaq, hazırlaşmaq, gələcək arzularını demək vaxtıdır. Qorxur deyir, mənim atamı tapın, yoxsa mən küçədə qalacaq.